Qusardakı turizm mərkəzlərinin birində növbəti qış mövsümünə start verilib. Bu məqsədlə Dövlət Turizm Agentliyi tərəfindən ölkənin bir sıra aparıcı media qurumlarının əməkdaşlarının iştirakı ilə istirahət mərkəzinə media tur təşkil edilib. Tədbirdə yeni yaradılan xizək və kanat yolları, qış əyləncələri və müxtəlif xidmət növləri haqqında məlumat verilib. Məqsəd ölkəmizdə qış turizmi növlərinin və məhsullarının təşviqi, insanların turizmin bu sahəsinə marağının artırılması, həmçinin mövsüm ərzində turistlərə göstəriləcək xidmətlər haqqında ictimaiyyəti məlumatlandırmaqdır. Yeni xizək genişlərimiz fəaliyyət göstərəcək, yeni kanat yollarımız fəaliyyət göstərəcək. Ümumiyyətlə götürsək 17 kanat yolu var və 27 xizək genişi var. Ən yüksək nöqtə dəniz səviyyəsində 2525 metrədir və oradan 1435 metrəyə qədər aşağıya dayanmadan artıq 6 kilometr dayanmadan xizək sürmək imkanı olacaq.